Son aylar Azərbaycandakı yol qəzalarının çoxu sürücülərin məsuliyyətsizliyi ucbatından baş verir. Nəqliyyat hadisələrinin əksəriyyəti sürət həddinin aşılması, yol hərəkəti qaydalarının kobud şəkildə pozulması nəticəsində qeydə alınır. Elə bunun nəticəsidir ki, bir neçə gün bundan öncə Masallı rayonu ərazisində 8 nəfərin ölməsi ilə nəticələnən ağır yol qəzası baş verdi. Hələ bu qəzanın səs-küyü bitməmiş, sosial şəbəkələrdə növbəti sürücü məsuliyyətsizliyini göstərən video yayılıb. Bu görüntülərdə 99RB822 dövlət nömrə nişanlı Mercedes Vito markalı avtomobilin sürücüsünün ayağını şüşədən kənara çıxardığı görünür. Bununla da həmin şəxs yolda qəza vəziyyəti yaradaraq, nəinki özünün, o cümlədən ətrafdakıların da həyatını təhlükə ilə üz-üzə qoyur.